İşim çoxdur, çıx yadımdan. Dönmə sola, sağa da. Vaxtım yoxdur bir saniyə səni unutmağa da. Olmadığım şəhərə get, al özünə cüt bilet. Orada çək son günlərini, mənsiz yeri montaj et. Nə mən gördüyün o mənəm, nə də il həminki il. Bu ölkə də burada atıb getdiyin yerdə deyil. Heç nədən nəsə düzəldib, bir şey qurub yapırsan. Səni sevən adamları itirəndə tapırsan. Dərinin rəngini dəyiş, İtsin əvvəlki üzün. Yamancana darıxmışam, sənsiz darıxmaq üçün.